Mən bu rəqsimi hazırda müharibədə döyüşən qardaşlarıma həsr edirəm. Onlara qələbə arzu edirəm və özüm də Azərbaycana gəlib bu qələbəni qeyd etmək istəyirəm. Rusiyada yaşayan 12 yaşlı soydaşımız Qarabağla bağlı arzularının yaxın gələcəkdə reallaşacağına çox inanır. Sarı gəlinin sədaları altında buz üzərindəki bu rəqsini də məhz işğaldan azad olunan torpaqlarımızda təkrarlayacağını deyir. Rusiyada yaşayan azərbaycanlıların Azərbaycan ordusunun öz torpaqlarını azad etməyi ilə bağlı Azərbaycan xalqına, Azərbaycan ordusuna dəstəyi barədə məlumat vermişdik. Bugünkü müsahibimiz isə 12 yaşlı Səbinə Əliyevadır, hansı ki 8 ildir peşəkar idmançı kimi fəaliyyət göstərir və bu günə qədər 17 dəfə birincilik əldə edib. Bu birincilik isə həm Rusiyada, həm də beynəlxalq yarışlarda əldə olunub. Səbinə xanım bugün bizə öz musiqisi ilə Azərbaycan əskərlərini təbrik edir. Səbinə xanım, na ruskum ili na azərbaycanskum? Azərbaycanskum. Onda sual verim, siz buz üstündə sarı gəlin rəqsini oynamağınızda məqsəd nə idi? Azərbaycandakı vuruşdan qardaşlarıma həsr edirəm. Mən bu rəqsi onları təbrik edirəm. Səbinə, inşallah bu rəqsi Azərbaycanda da oynamaq istərdinmi? İstəyərdim Qarabağa gələndə bu rəqsi qardaşlarıma göstərməyə. Azərbaycan və Türkiyənin şanlı bayraqları ilə qanadlanan balaca idmançımızın hünərini Qarabağda görmək arzusu ilə.